from Kazakhstan, we responsible for Azerbaijan industry. So this is our first experience participating in such kind of events, and so we are excited about participating first time, and everything is going well. So it is impressive. Yeah, many companies, and there is Azerbaijan market is very interesting for us. So that is why we hope it goes better. See, we have the technology, we have the solutions, and Azerbaijan has the facilities, and they need to safeguard their facility, they need to improve, and they need to, more advance their facilities, and we have all the solutions and stuff. So we can collaborate definitely, and our solutions can help SOCAR definitely to grow and develop. Maraqlı keçir, şirkətlərlə tanışlıqlar qururuq, əlaqələr qururuq. Ümid edirik ki, tələbələrimiz üçün də faydalı müəssisələrlə əlaqələrə keçib, onlar üçün faydalı bir mühit yaradacaq. Biz tələbələr üçün akademiya olaraq, universitet olaraq bir vizyon yaratmalıyıq ki, o vizyonun əsasında artıq onlar 3-cü, 4-cü kursda özlərini hansı tərəfə yönləndirəcəklərini dəqiq bilsinlər. Yalnız bu halda biz Azərbaycana və Azərbaycan vətəndaşlarına, cavan kadrlara müəyyən töhfə verə bilərik. Dünden beri burada çok güzel sunumlar yapılıyor, çok güzel konuşmalar yapılıyor. Bizim mühendislerimiz de yaptı. Bir de buraya katılan firmalar en azından birbiriyle bir istişare yapmaları, buradaki gaz, neft, petrol için bence bunun değerlendirilmesi adına çok güzel organize edilmiş bir fuar. Bu tip seminarlar, bu tip olan eventlər çox vacibdir. Çünki burada texnologiyalardan danışılır. Burada yeni texnologiyalardan, nəyi daha texniki baxımdan yaxşı eləmək olar və belə görüşlərin, belə sərgilərin, belə seminarların faydası çox böyükdür. Очень интересная выставка, большое количество заказчиков, разнообразные технологии представлены. Я считаю, что для Азербайджана и вообще, в частности для Баку, это очень важное событие. Почему? Потому что есть возможность поговорить с коллегами из конкурирующих фирм, есть, безусловно, возможность пообщаться с разнообразными заказчиками. Тема очень важная, тема интересная и, конечно, в настоящий момент она очень актуальная. Burada da güzel fırsatlar yakaladık. Müşterilerimizle görüştük, görüşmeye devam ediyoruz. Burada bizim var olan çözümlerimizi sunduk. We are very happy about the experience sharing that we noticed and the high technical level of people that we met. We are very glad as we've been awarded today.